Prezident, Cənab Prezidentin 2020-ci il 30 iyun tarixli fərmanı ilə Əmək və Ailənin Sosial Müdafiəsi Nazirliyinin tabeliyində Sosial Xidmətlər Agentliyinin nizamnaməsi təsdiq olunub və Sosial Xidmətlər Agentliyi fəaliyyətə başlayıb. Artıq 3 ildən artıq fəaliyyət göstərən agentliyin qarşısında həm zəfərlə bitən vətən müharibəsi dövründə, həm post-müharibə dövründə sosial xidmətlərin göstərilməsi kimi əhəmiyyətli hədəflər qoyulmuşdu. Bəziləriniz bunlarla tanışsınız. Bugün artıq 2023-cü ildə gördüyümüz işlər barədə məlumatları təqdim edirəm. Ötən il fəaliyyət istiqamətlərimizə uyğun olaraq sosial xidmətlərin göstərilməsi, imtiyazlı kateqoridən olan şəxslərin sosial məişət şəraitinin yaxşılaşdırılması, onların mənzil, fərdi evlərlə təminatı, avtomobil təminatı, övladlığa götürmə və digər prioritet istiqamətlər üzrə sosial xidmətlər göstərilmişdir. Ümumilikdə agentlik tərəfindən bütün ölkəni əhatə edən 12 filialı və 13 sosial xidmət müəssisəsi tərəfindən bütün yaş kateqoriyada olan şəxslərə səyyar, stasionar və yarım stasionar sosial xidmətlər göstərilmişdir. Ümumilikdə 2023-cü ildə Sosial Xidmətlər Agentliyi tərəfindən 31.393 nəfərə səyyar, stasionar və yarım stasionar sosial xidmətlər göstərilmişdir. Cənab Prezident İlham Əliyevin həssas əhali qruplarından olan şəxslərə xüsusi qayğısı hər zaman hiss edirik. Zəfərimizlə başa çatan 44 günlük vətən müharibəsindən sonra dövlət başçısının göstərişinə əsasən şəhid ailələrimizin müharibə ilə əlaqədar əlilliyi olmuş şəxslərin və şəxslərlə bağlı mühüm sosial dəstək proqramları icra olunur. Bu sahədə mühüm fəaliyyətlərdən biri də qeyd olunan kateqoriyadan şəxslərin mənzillərlə təminatıdır. Ötən dövrdə imtiyazlı kateqoriyadan vətəndaşlarımızın mənzil təminatına bağlı tədbirlərimiz davam etdirilmişdir. Dövlət başçısının göstərişinə əsasən bu kateqoriyada olan şəxslərin Nazirlik tərəfindən sosial dəstək paketi çərçivəsində mənzil və fərdi evlər təminatı əsas yer tutur və bu proqram bu dövr ərzində 5 dəfə genişləndirilmişdir. Post-müharibə dövründə müharibə ilə əlaqədar 50 olmuş şəxslər və şəhid ailələrinə 6.000, ümumilikdə isə 14.800 nəfər bu kateqoriyadan şəxslər mənzil və fərdi evlərlə təmin olunmuşdur. İmtiyazlı kateqoriyadan olan vətəndaşlarımızın mənzil təminatı bu istiqamətdə işlərimiz davam etdirilir. Cənab Prezidentin 50 olan şəxslərə xüsusi qayğısı Çernobıl hadisələri zamanı əlaqədar 50 olan şəxslərə bağlı sosial müdafiə tədbirlərində il-ildən genişlənməsinə imkan vermişdir. Dövlət başçısının 25 yanvar 2021-ci il tarixli sərəncamına əsasən müharibə əlilləri və şəhid əlilləri ilə yanaşı Çernobıl AES-də 50 olmuş hadisələrin aradan qaldırmasının yanı bağlı 50 olmuş şəxslərin də mənzil təminatı agentlik tərəfindən həyata keçirilir. Və bu proqram 2021-25-ci illəri əhatə edir. Və 2021-ci ildə 271 nəfər, son 3 ildə isə 400-dən çox Çernobıl hadisələri zamanı 50 olmuş şəxslər mənzillərlə təmin olunmuşdur. Paralel olaraq gözdən 50 olan şəxslərin də mənzil təminatı həyata keçirilir. Bu dövrdə son illərdə bu kateqoriyadan şəxslərin mənzil təminatının həyata keçirilməsi ilə bağlı Bakı şəhərinin Nərimanov rayonunda 132 mənzilli yaşayış binası onların istifadəsinə verilmişdir və 2021-23-cü illərdə Bakı şəhərində və Abşeron rayonunda komplekslərdə 530-a yaxın gözdən 50 olan şəxs mənzillərlə təmin olunmuşdur. Nazirlik tərəfindən dövlət uşaq müəssisələrinin məzunları, valideyni itirmiş və valideyn himayəsi məhrum olmuş məzunları da mənzillərlə təmin olunur. Nazirlər Kabinetinin 16 avqust 2021-ci il tarixli qərarına əsasən Bu kateqoriyadan şəxslərin də yeni yaşayış komplekslərindən mənzillərlə təminat həyata keçirilir. Son 3 ildə 280 nəfərə mənzillər təqdim olunmuşdur. Ümumilikdə isə ötən dövrdə 650-yə yaxın bu kateqoriyadan şəxslər də mənzillərlə təmin olunmuşdur. Avtomobil təminatına gəldikdə isə 2023-cü ildə 150 nəfər imtiyazlı şəxs avtomobillərlə təmin olunmuşdur. Ümumilikdə isə 7600 nəfər
avtomobillə təmin olunmuşdur. Demək olar ki, müharibə illərinə qədər 50 olmuş bütün şəxslər növbədə olanlar avtomobillə artıq təmin olunmuşdur. 2023-cü il ərzində vətən müharibəsi əhliləri 50 olan digər şəxslər də daxil olmaqla 2510 nəfərə sanatoriya kurutövqəsi verilmişdir ki, onlardan 303 nəfəri şəhid ailələri üzvləridir. 2023-cü ildə 2714 şəhid ailə üzvünə şəhid ailəsi üzvü vəsiqəsi hazırlanmışdır və həm agentliyin filialları, həm dost mərkəzləri tərəfindən həmin şəxslərə təqdim olunmuşdur. Agentlikdə yaradılan şəhid ailələri və müharibə ilə əlaqədar əlliyi olan müəyyən edilmiş şəxslərlə iş şöbəsi bu kateqoriyadan olan vətəndaşlarımıza daha operativ xidmət göstərməsini təmin edir. Vətən müharibəsi iştirakçıları və şəhid ailələrinə qayğı ilə yanaşılması, onların mənzil məişət, reabilitasiya vasitələri, şəhid ailə üzvü vəsiqəsi ilə təminatı, sanatoriya kurort yollayışları, psixososial dəstək problemlərinin həllinə köməklik göstərilməsi, peşə əmək məşğulluğunun artırılması, sosial sahədə fəaliyyətlərinin genişləndirilməsinə şərait yaradılması, sosial hüquqi yardımların göstərilməsi, göstərilən sosial xidmət səviyyəsinin yüksədilməsi və xidmətin əl çatanlığının, rahatlığının təmin edilməsi məqsədi ilə şöbə tərəfindən tədbirlər həyata keçirilir. Ötən ildə şöbəyə 900-ə yaxın müraciət daxil olmuşdur. Qeyd edim ki, mütəmadi olaraq agentliyin regional filialların rəhbərləri, şəhid ailələri və müharibə ilə əlaqədar əlliyi olan şəxsləri ziyarət edərək onların istək və təkliflərini dinləyir, qaldırdıqları məsələləri həlli ilə əlaqədar qanunvericilər uyğun olaraq müvafiq dəstək tədbirləri həyata keçirir. Bu müddət ərzində 1827 şəhid ailəsi, 506 nəfər müharibə ilə əlaqədar əlli olan şəxslərin ailələrinə ziyarətlər təşkil olunub və onlarla görüşlər davamlı xarakter daşıyır. 2023-cü il ərzində Sosial Xidmətlər Agentliyi tərəfindən 5483 nəfərə evdə səyyar sosial məişət xidməti göstərilmişdir. Onlardan 4955 nəfəri ahıl, 528 nəfəri yaşı 70-dən aşağı, lakin əlilliyi olan şəxslərdir. Ümumilikdə xidmət göstərilən şəxslərdən 4235 nəfəri qadın, 1248 nəfəri isə kişi olub. Qeyd olunan dövrdə xidmətə cəlb edilən vətəndaşlarımızın 803 nəfəri əlilliyi olan şəxslərdir. Bu xidmət çərçivəsində vətəndaşlarımız sosial hüquq xidmətlərlə də təmin edilirlər. Belə ki, agentlik tərəfindən hesabat dövründə 327 nəfərə sosial hüquq xidmət göstərilmişdir. Hazırda 3131 nəfər ahıl, 343 nəfər isə yaşı 70-dən aşağı olan 50 olmuş şəxslər olmaqla 3474 nəfərə evdə sosial məişət xidməti göstərilir. Agentlik tərəfindən sosial xidmət göstərilən şəxslərdən qeyd etmək istəyirəm ki, 3 nəfəri yaşa artıq 100-dür və onlara da sosial məişət xidməti göstərilir. Agentliyin tabeliyində olan sosial xidmət müəssisələri vasitəsilə də sosial xidmətdə olan şəxslərə müvafiq sosial xidmətlər göstərilir. 2023-cü ildə agentliyin sosial xidmət müəssisələrində 2520 nəfərə sosial xidmətlər göstərilmişdir ki, onlardan 2005 nəfərinə stasionar, 515 nəfərinə isə yarım stasionar xidmətlər göstərilmişdir. Bu xidmətlərə 18 yaşına dək 50-yi müəyyən edilmiş şəxslər üçün sosial xidmət müəssisələri, psixonevroloji sosial xidmət müəssisələri, ağıl şəxslər üçün sosial xidmət müəssisəsi, əlilliyi olan şəxslərin peşə əmək reabilitasiya mərkəzi, insan alveri qurbanlarına yardım mərkəzi və digər müəssisələrimiz daxildir. Ötən il ərzində müəssisələrimizin xidmətlərinə 720 nəfər cəlb olunmuşdur. 696 nəfər vətəndaşımızın isə ailəsinə və cəmiyyətə inteqrasiyası olunması təmin olunmuşdur. Stasionar, yəni müəssisədə sosial xidmət göstərdiyimiz ən yaşlı sakinimiz isə ahıllar evində yaşayır və Ənvər Əfəndiyevin hazırda 98 yaşı vardır. Ötən ilin martında bir sayılı 18 yaşına dək əlilliyi müəyyən olmuş şəxslər üçün sosial xidmət müəssisəsinin nəzdində günərzi qayğı mərkəzi fəaliyyət göstərmişdir. Ümumilikdə agentliyin 3 günərzi qayğı mərkəzində daimi əsaslarla əlilliyi olan 18 yaşına dək şəxslərə xidmətlər göstərilir. Cənab Prezident İlham Əliyevin tapşırıqlarına uyğun olaraq
həssas qrupların sosial müdafiə tədbirləri mütəmadi olaraq gücləndirilir, sosial xidmətlər sisteminin əhatə dairəsi genişləndirilir. Agentlik hazırda 18 yaşına dək əlilliyi müəyyən edilmiş şəxsləri həm stasionar, həm səyyar formada sosial xidmətlər göstərir. Bu kateqoriyadan şəxslərin üçün agentliyin 3 ixtisaslaşdırılmış sosial xidmət mərkəzi fəaliyyət göstərir. Bunlar Abşeron, Sabunçu və Nərmanov rayonunda yerləşən sosial xidmət mərkəzləridir. Bu mərkəzlərdə uşaqlar üçün fərdi və qrup şəkildə sosial reabilitasiya. Yayımın sponsoru Abşeron Ticaret Mərkəzi.